Salamu alaykum, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Ağ Şəhər layihəsindən çox elitni, VIP bir blokda yaşayış binasında sizə 3 otaqlı mənzil təqdim eləyəcəm. Mənzil yerləşir Qarabağ atları deyilən ərazidə, düz majestic yaşayış binasında. 1-ci blokdadır, VIP blokunda 2-ci mərtəbədə. Ümumi sahəsi 101 kvadrat, yəni qanuni 3 otaq. Burada proyektlər hamısı studiyadır. Bura hal-hazırda qonaq otağıdır və mətbəxinin yeri bu hissədədir. Mənzil təmirdən yeni çıxıb, keyfiyyətli və şəxsi yaşayışı üçün bahalı materiallardan istifadə olunub. Ümumilikdə 3 balkonu var. Bax bu hissəni mətbəx üçün nəzərdə tutub ev sahibi. İnşallah ki, kim buranı alsa, öz zövqünə uyğun mətbəx mebeli yığdırar. Mənzil ümumilikdə bütün otaqları istipollandı. Qonaq otağında 2 balkonu var. Gördünüz bax bu balkondan birbaşa Qarabağlılar deyən əraziyə mənzərəsi var. Ərazı olaraq çox elitli, sakit hərazıdır, Xətai rayonuna düşür, Xətai metrosuna yaxındır. Dənizə yaxındır, Yeni Bulvara yaxındır. Burada kiçik balkonudur, burada isə böyük balkonlardır. Qarşı tərəfi isə böyük balkon, yeraltı qarajı var, geniş həyəti var, 24 saat mühafizə xidmətidir. Gördüyünüz kimi mərkəzi havalandırma sistemidir, bax bu qaydada quraşdırılıb. Bütün otaqlarda konsolerin xətləri çəkilib. Gələn mən sizə yataq otaqlarını görsədim. Bura mənzilimizin əsas giriş hissəsidir, giriş qapısıdır, liftlərindən tutmuş qapılarına kimi hamısı İtaliya istehsalıdır. Bax bu hissədə kollektorun yeri yığılıb, səliqəli şəkildə üzü şəbəkə ilə bağlanıb. Ümumuma hamı otağını görsədim sizə. Hamam otaqlarında da yer isti pollandır. Mənzilin 2 hamam otağı var, biri isə yataq otağındadır. Bura mənzilimizin 1-ci yataq otağıdır. Bu yataq otağından da qarşısı açıqdır, mənzərəsi gözəldir. Gördüyünüz kimi burada da mətbəxlərin işıqları var. Divarlar yeri gəlmişkən aboydur. Yəni rəhlər sizə Allah məsən emusiya, mən də siftdə edə bildim emusiyadır, aboydan istifadə olunub, tavanlar hündürdür. Gəlin keçək sizə digər yataq otağını göstərim. Bura isə mənzilimizin ikinci yataq otağıdır. Bu yataq otağından balkona da çıxışı var. Ev sahibinin yəni fikrində olubcuq, bax bu hissəni garderob kimi yığsın, burdan bir üçyəli qapı qoysun, buralar olsun şkaflar, şkafın şıkaplar, da içindən hamam otağına keçid olsun. İnşallah ki, yəni bu qayda da satır. Kim olsa, həmin fikirləri, həmin layihəni həyata keçirər. Təəllüz izləyicilər mənzil təklif olunur 295 min manata deyilir. İnşallah sahibi dedi ki, real müştəri olsa yaxşı endirim eləyəcəm. Sağ olun, var olun.